Gəncənin Gülüstan qəsəbəsində kompaktda yaşayan Kəlbəcərdən olan məcburi köçkünlərlə açıq mikrofon keçirilib. Görüş zamanı sakinlər qarşılaşdıqları sosial problemlər, su, qaz və elektrik enerjisinin verilişi ilə bağlı yaranan çətinliklər, eləcə də işlə təminatla bağlı müraciətlər səsləndiriblər. Gəncə şəhər icra hakimiyyəti başçısı Elmar Vəliyev səsləndirilən əksər məsələlərin yerində həll edilməsi üçün yerli qurumlara tapşırıqlar verib. Görüş zamanı 30 ailənin müvəqqəti məskunlaşdığı 3 mərtəbəli binanın dam örtüyünün dəyişdirilməsi və mövcud kommunikasiya xətlərinin tez bir zamanda yenilənməsi də qərar alınıb. Hazırda Kəlbəcərdən olan məcburi köçkünlərin yaşadığı əraziyə su və kanalizasiya xətlərinin çəkilməsindən sonra asfalt salınmasına başlanılıb.